Badamlı. Adı Vedat'ıydı. Tabii mineral sıfır suyu. Azerbaycan hükümetinde orta ümum təhsil müəssisələriyle yanaşı ali təhsil müəssisələrinin de açılmasıyla bağlı müzakirələr gedir. Reportun elde ettiği məlumata görə universitetler fevralın 15-də açılabilir. Bununla belə Nazirlər Kabineti yanında operativ qərargahın qərarından asıl olarak sözü gedən məsələnin martının 1-nə qədər uzanacağı istisna deyil. Həmçinin ötən il oktyabrın 19-undan bağlı olan Bakı metrosunun da ali təhsil müəssisələriyle eyni vaxtda açılması gözlənilir. Bakı metropoliteni QSC-nin mətbuat xidmətinin rəhbəri Bəxtiyar Məmmədov report açıqlamasında isə bildirib ki, təmsil etdiyi quruma metronun açılması ilə bağlı hər hansı rəsmi qərar daxil olmayıb. Xatırladaq ki, Azərbaycanın orta məktəblərində tədris prosesinin fevralın 1-dən bərpa olunması gözlənilir. Azərbaycanda yanvarın 27-sində şagirdlərin qış tətili başlayır. OXAZ-ın məlumatına görə bunu xüsusi karantin rejimi dövründə məktəb daxili qiymətləndirmənin müvəqqəti qaydaları barədə danışan Təhsil Nazirliyinin Ümumi Təhsildə Məzmun, Tədris və Qiymətləndirmə Şöbəsinin müdiri Vəfa Yaqublu bildirib. Onun sözlərinə görə qış tətili fevralın 1-nədək davam edəcək. Həmin gün tədris ilinin ikinci yarım ili başlayacaq. Yanvarın 27-sinə qədər hansı gün qiymətləndirilmə keçiriləcəksə, qiymətləndirmə tarixləri elə həmin gün içində qeyd ediləcək. Azərbaycan və Ermənistan arasında hərbi əməliyyatlar yekunlaşdıqdan sonra Ermənistan tərəfindən Qarabağa göndərilmiş terrorçu qruplar bir neçə təxribata cəhd etmişdilər. Yeni Avaz Komtrendə istinadən xəbər verir ki, işğaldan azad edilmiş ərazilərdə Ermənistan tərəfindən məqsədyönlü şəkildə göndərilmiş 62 nəfərdən ibarət erməni terrorçu diversant qrupu saxlanılaraq istintaqa təhvil verildi. Rəsmi məlumatlara görə saxlanılanların hamısı 26 noyabr 2020-ci il tarixində Ermənistanın Şirak vilayətindən Ermənistan Silahlı Qüvvələrində hərbi xidmət keçmək üçün çağırılmış və Azərbaycan Respublikasının ərazilərində onun silahlı qüvvələrinin üzvlərinə və mülki əhalisinə qarşı diversiya və terror aktları törətmək məqsədi ilə bu ərazilərə yeridilib. Bu terrorçu qrupların təxribatı nəticəsində Azərbaycan Silahlı Qüvvələrinin üzvləri və mülki şəxslər arasında həlak olanlar və yaralananlar oldu. Bəs 10 noyabr bəyanatı və hərbi əməliyyatların dayandırılmasından sonra bu terrorçuların Azərbaycan ərazisinə niyə göndərilmişdi? Terrorçu diversantların Azərbaycan ərazisinə keçməkdə əsas məqsədləri təxribatlar törətmək olub. Lakin bu qruplar Azərbaycan güc orqanları tərəfindən tam zərərsizləşdirildi. Bugün Ermənistan mediasında müxtəlif fikirlər və ziddiyyətli rəqəmlər səsləndirən rəsmilər həmin terrorçulardan fərqli məqsədlər üçün istifadə etməyə çalışırlar. Bəzi Ermənistan rəsmiləri 62 nəfərin Serj Sarkisyanın kürəkəni Mikayel Minasyan, 115 keçmiş təhlükəsizliyi naziri Davişah Nazaryan 235 nəfərin saxlanıldığını iddia edir. Hətta sosial şəbəkələrdə ermənilərin yazdıqlanlara görə isə 500-dən artıq erməni hərbiçi saxlanılıb. Ermənistan rəsmiləri həmçinin onların azad olunmasını istəyirlər. Bu məsələ ilə bağlı Azərbaycanın rəsmi mövqeyi nədir? Azərbaycan müxtəlif rəsmi səviyyələrdə açıq şəkildə bəyan edib ki, Azərbaycan tərəfi üzərinə götürdüyü öhdəliyə uyğun olaraq dekabrın 14-də 44 erməni hərbi əsri hamını hamiyyə prinsipi ilə qarşı tərəfə təhvil verib. Bugün Ermənistanın azad olunmasını istədikləri şəxslərin isə hərbi əsirlərlə bağlı heç bir əlaqəsi yoxdur. Həmin şəxsləri Ermənistan hərbi əməliyyatlar dayandırıldıqdan, yəni noyabr bəyanatından sonra diversiya terror fəaliyyəti həyata keçirmək məqsədi ilə bu əraziyə göndərilib. Həmin şəxslərin Azərbaycan ərazisində müharibə zamanı yox, hərbi əməliyyatlar bitdikdən sonra göndərildiklərini Rusiya rəsmiləri də təsdiq edir. Rusiya Xarici İşlər Naziri Sergey Lavrov bildirib ki, noyabrın sonunda erməni hərbiçilərindən bildiyimə görə çağırışçılardan ibarən böyük bir qrup ora göndərilib və onlar 62 nəfər dekabrın əvvəlində əsir düşüblər. Bəs bu məsələ beynəlxalq humanitar hüquq normalarına əsasən necə həll olunmalıdır? Müharibə qurbanlarının müdafiəsi haqqında 1949-cu il tarixli Cenevre konvensiyalarının müddəalarına əsasən konkret cinayət əməli törətmiş terror təxribat qrupunun üzvləri hərbi əsir hesab edilə bilməzlər. Beləliklə, Ermənistanın manipulyasiya etdiyi və geri qaytarılmasını tələb etdiyi şəxslər hərbi əsir sayıla bilməzlər, onlar diversant və terrorçudurlar və Azərbaycan tərəfi onları məhz bu statusda zərərsizləşdirib.
Ermənistan Təhlükəsizlik Xidmətinin sabit rəhbəri David Şahnazaryan başnazir Nikol Paşinyanla bağlı yeni iddialar ortaya atıb. Yeni Avaz.com News ama istinadla xəbər verir ki, David Şahnazaryan Paşinyanın bütün addımlarının öz mənafiyinə xidmət edən siyasi addım adlandırıb. O bildirib ki, Paşinyan Qarabağ məsələsi ilə bağlı rəsmi Moskvadan gələn bir çox təklifləri rədd edib. 44 gün ərzində Paşinyan bölgədə müharibəni bitirmək üçün heç bir addım atmayıb. Bu istiqamətdə Moskvadan gələn təklifləri qəbul etməyib. Avropa ülkelerinden biri 3 ve 11 oktyabr tarihlerinde Ermənistana dron əleyhinə hava hücumundan müdafiə sistemi göndermek təklif edib. Ancaq Paşinyan bu təklifi də rədd edib. Ermənistanın Təhlükəsizlik Xidmətinin sabiq rəhbəri David Şahnazaryan Paşinyanın müharibəni saxlamaq üçün heç bir addım atmamasını şübhəli məqam kimi qiymətləndirib. Antidron sistemlərinin isə hansı Avropa ülkəsinin təklif etdiyini gizli saxlayıb. Ermənistanın Səhiyyə Naziri Anahit Avanesyan bugünə qədər tibbi ekspertizadan keçirdikləri hərbiçi cəsədləri barədə danışıb. Yeni Avaz.com xəbər verir ki, bu barədə Nisan məlumat yayıb. Anahit Avanesyan verdiyi açıqlamada bildirib ki, bugünə qədər 3450 cəsəd tibbi ekspertizadan keçirilib. Hər gün 30 cəsədin kimliyinin tanınması prosesi baş tutur. Kimliyi bilinməyən neçə cəsədin qalması barədə isə dəqiq bir məlumat verə bilmərəm. Münaqişədən əvvəl Şuşanın 90% əhalisi Azərbaycanlılar olub. Siz deyirsiniz ki, Şuşa ermənilərə qalmalı idi. Bu etirafı parlament iclasında Ermənistanın başnaziri Nikol Paşinyan edib. Ermənistanın başnaziri müharibəni daha az ərazi etkisi ilə dayandırmaq imkanının olmadığını vurğulayıb. Bu cür söhbətlər əfsanədir. Müharibəni mümkün qədər tez bitirmək üçün bir sıra addımlar atdıq. Oktyabrın 12-sində Moskvada atəşkəs razılaşması imzalandı və danışıqların ATƏT-in Minsk qrupu formatında davam etdirilməsinə baxmayaraq müqavilənin şərtləri pozuldu. 3 dəfə barışıq imzalamağa çalışdıq, amma nəticəsi olmadı. Danışıqlar zamanı Azərbaycanlıların Şuşaya qayıtmaması variantı müzakirə olunmuyor. Bugünə qədər baş verənlərin hamısına mən cavabdehəm. Çünki noyabrın 9-unda bütün məsələlərin həllinə nail olunmadı. Proseslərin nəticələri bugünədək davam edir. İstefa mənim üçün asan yoldu, amma bu məsuliyyətsizlik olar. Siyasi komandan və mən bütün addımlarımıza görə məsuliyyət daşıyırıq və daşıyacağıq. Qeyd edək ki, erməniləri qəzəbləndirən məqam Paşinyanın müharibənin 4-cü günündə qərargah rəisinin sözünə əməl etməyərək müharibəni dayandırmaması və Rusiya prezidentinin oktyabrın 18-indəki təklifi ilə razılaşmamasıdır. Azərbaycanda sosial müdafiəyə xüsusi ehtiyacı olan və işə düzəlməkdə çətinlik çəkən şəxslərin siyahısı genişləndirilir. Reportun xəbərinə görə bununla bağlı məşğulluq haqqında qanuna dəyişiklik edilir. Hazırki qanuna əsasən, sosial müdafiəyə xüsusi ehtiyacı olan və işə düzəlməkdə çətinlik çəkən şəxslərin siyahısına əlilliyi olan şəxslər, o cümlədən sağlamlıq imkanları məhdud 18 yaşına dək uşaqlar, 20 yaşına dək gənclər, yetkinlik yaşına çatmamış uşaqları tərbiyə edən tək və çox uşaqlı valideynlər, sağlamlıq imkanları məhdud 18 yaşına dək uşaqları tərbiyə edən valideynlər, pensiya yaşına 2 ildən az qalmış şəxslər, cəza çəkmə yerlərindən azad edilmiş şəxslər, məcburi köçkünlər də daxil edilib. Təklif edilən dəyişikliklə isə həmin kateqoriyadan olan insanların siyahısına şəhid ailəsinin üzvləri də daxil edilir.